Səninlə danışıram, canım qalxır 100 nəfərə. Biraz deyirəm babaş belə. Deyir sən adını çəkməmiş canım deyir düşür. Səninlə bir balaca danışır kimi canım qalxır deyir. Babək, ürəyim sağ. Qonşum, təzə-təzə canlaşmağa başlayır. Sən tək deyilsən, biz varıq. Atan da bizi, anam da bizi, sən başın ağrını biz yiyirik. Yox, mən izləyicilərim, mən heç vaxt izləyicilərimin haqqını itirməyəcəm uşaqlar. Mənim nəyimsə olsa sizlərə görə olubdur. Allah and olsun. Ürəyim, ürəyim. Mən onlara qalsa, dədəmə qalsa Allah haqqı mən düzlərdəydim. Bax o Qurana, onun əlində əlac olsa, gələr bax bu ev eşiyi satar, apar yanındakına yedizdirər, öz təzə qız olub ona yedizdirər. Deyər ki, getsin küçələrdə harda qalır, qalsın. Onun əlində əlac olsa, ha. Çünki ev şəxsi öz adımadır. Bu bir. Onun əlində əlac olsa, gələr bax bu ev eşiyi satar, mən də salar düzlərə. Mən qəşəng tanıyıram, qəddar. Qardaşım qəddar. Zalım. Cani. Bax o ikisi onlardadır. Hə, deyişlə danışarıq. Ne qədər pis oldum. Babək, ürəyim sağ qurban. Şey olanda nə başını yara bilərsən? Danışarıq, yaxşı. Hə, ürəyim sağ, baş sözüm var. Mən ya təhqir eləməmişəm ha. Olanı danışmışam. Apar hara verir, versin. Təhqir eləməmişəm ha. Olanı danışmışam ki, biz uşağımızdan artıq çıxıb gedib. Yalan danışmışam. Nənəmiz saxlayıb bizi. Ürəyim. Danışmıram ha. Deyirəm elə olar. Yalan demirəm ha. Babək, bir də səhər. Nə dədəliyin görmüşəm. Hə. Ürəyim. Son oğlunun 50 min lirə bir ki, gerekir qoymuşdu. Deyir ki, kim mənə nə qədər dəstək olsa deyir, mən də deyir ona təşəkkür edirəm. Kim qoymuşdu? O Türkiyədə ayağımda elə bir ki, xəstəliyi var. Ürəyim elə pis olduğuna baxdım oğlum. Bax, elə bir ki, hamıdan. Yo, ana yo, ata tərəf. Hə. Ana tərəfindən mənim anam rəhmətə gedəndən daha uşaqlıqdan əlaqəm olmadı da uşaqla başa düşürsən. Məni gəldi, xalam gəlirdi, tort gətirdi, qamış qatığı gətirirdi, şey eləyirdi. Dədəm evlənəndən sonra onlar əlaqəni kəsdi. Atam evlənəndən sonra anam rəhmətə balacaydı. Onda bir dənə xalam gəlirdi dalımıza. O da anam məni çox istəyirdi, uşaq gəlirdi, şey, evlənəndən sonra əlaqəni kəsdi. Gəliş gediş olmadı. Deyirsən xanım danışarıq da, mən canlıdayam. Dünyanı yığmalıyam. Ürəyim. Sonra mən yarasın çox Yaxşı, Ürəyim. yaxşı. Sən tək deyilsin, biz varıq. Nə? Mən nə danışıram, olanı danışıram. Yalan danışmışam. Suyu qoy məhkum deyir, gəlin ördək yollaşım deyir. Hə. Küsə, niyə başıma kürkü? Mənim qanım deyil ayızları, elə qan ola bilməz. Vaxtında mən aparıb müalicə eləyərdi, niyə eləmədi? Niyə eləmədi? Bir dənə ölmə çarə yoxdur, niyə eləmədi? Atdı getdi, niyə? Duraydı da üstündə. Nəyə görə biz əməlinə baxmalıydıq? Qazanırdı o vaxtlar qəşəng pul orada. Bizə baxmayıb. Nənəmiz baxırdı. Bütün günü əmimin töhmətindən bezmişdi. Gəlsin mən bunları uşaq saxlayacağam, nənəmə deyirdi. Əmi evində qalır, mən bunları uşaq saxlayacağam. Gəlsin aparsın o Bakıda keyfindədir. Mən bunları uşaq saxlayacağam. Bütün gün danlanırdım. Yaxşı dedi olaydı, gəlib çəkərdi, saxlayardı. O qədər olur ki, mənim o qədər insanın Allah rəhmət eləsin bütün dünya analar dəyişən deyə analar deyir ki, o qədər insan elə olur ki, dədə bilsə nə olur? Çəkir uşağını, oxudur, gözəl saxlayır, eləyir. Elə tək bir dənə mənim anam rəhmətə getmir, o dünyada o qədərdir ki. Nə daş, mən nə danışıb düz danışım, mən bilirəm. Bütün gün olsa nənəm qışqırır. Nənəm olmasa həmin bizi də çöllərə salardı ki, mən onu uşaq saxlayacağam. O Bakıda gəlsin, getsin üçün mən onu uşaq saxlayacağam. Həmişə də deyirdi. Dedi mən uşaq saxlayacağam onlara. Onu uşaq saxlayacağam. Bir boyu ancaq təpə qapaq danmaqdaydım. İndi yaxşı oldu. Nənəm olmasa, nənəm qışqırırdı ki, ev mənim evimdir. Əmim üstünə elə qışqırırdı ki, dik dururdu. Mən elə böyümüşəm, mən olanı danışıram. Heç vaxt bir qoşulsun, nömrəmi də bilirlər. Zəng eləsin, bax qoyuram mikrofona. Zəng eləsin, desin yalandır. İndi gün üzünə çıxdım. İndi üzüm işıqlandı. İndi qabağa getdim. Mən hamısını sizə borcluyam. Onun əlində əlac olsa gələr bax buranı satar, məni salar düzdərə. Heç gedir. İndi. Heç vaxt bağışlamayacağım onu. Heç. Aparıb məni müalicə eləyərdi. Deyərdi oğlumdur, amma müalicə elədən getmədi. Aparardı ki, müalicəmə eləyərdi, evləndirərdi, yığardı. Qardaşımı da nənəm evləndirdi. Hamısını nənəm elədi. Bu indi iki qızını eləyir ancaq. Kendim ettim ah be babuş. Sevil Günahı məndə görmüyor. Mənim hormonlarım yüksəkdir. Müalicə eləyərdi. Pullar da vardı. Acından ölmürdülər ha. ah be babuş. Neler ettim. Bəli, Alo, bəli. salam aleyküm. Aleyküm salam. Babuş, karşıdan gelen yeni bayramınızı tebrik ederim. Hə, çox sağ ol. Aha, bir de hindişka zəhmət olmasa ördək Bakıya göndərərsiniz. Xanım, mənim hüçqalarım, mənim hüçqam azdır. Onlar damazlıq saxlamışam. Damazlıq. Hə. O yəni bala yumurtasını ki, mən lap artırım da. Hüçqa biraz qəliz heyvan olur. Çətindir onu saxlamaq. Naz istəyir, tez xəstələnir. Belə deyəndə ki, yox deyəndə bazarda var da. Yəni mən öz hüçqalarımı satan deyiləm. Yəni kəsməyə yox da, yəni artırmaq üçün. Amma ördəyim, nə bilim, ördək var. Neçə verirsiniz ördək? Bir de yumurta istəyirik, toyuq yüzü. Ördək yumurtası yeyə bilirsənsə göndərim. Yox, toyuq var, yüzü Ay bacı, ördək yumurtası toyuğununkindən yağlı olur. qəşəngdir. Qəşəng nədir deyə? Baxsan canlıdama. Hə. Hə, indi bax, dur orada bax, keçirəm o bir otağa. Gözlə. Hə, ki. Aha. TikToku yaradana sağ ol. TikTokdakı izləyicilərimə sağ ol deyirəm. Deyib bax. Hündüşka balalarım peşdən ördək çıxıb bax. Geçin saxlayıram evdə. Biraz sonra iyi gələcək evdə. Gəldirəm, 6 dənə hündüşkadır, 5 dənə də ördək çıxıb. Min şükür az bu günümə, min şükür izləyicilərimə, qurban olum izləyicilərimə. Bu da durub, oradan durub ona baxır. Səhər-səhər dağıtdım sana, lamışka ki, onun içində ev yanardı. Dur ancaq cücələrə baxır oradan. Deyəm, deyə, bax, ay başı, bax. Deyə ha, toyuq yumurtası ilə seçilmir, bax. Ördək yumurtasıdır. Elə bir də yağlı, yemişəm Allah and olsun. Qayqanaq şeyə vur, şirniyyatlara vur, qayqanaq elə, döyğa pişəndə döyğaya vur. Eyni, toyuq yumurtası nətərdir, heç seçilmir. Yeməkdə adı da seçilmir. Pis qoxusu var. Qoxusuz adı nə yaxşı pis qoxu. Harda pis qoxusu var? Yumurtadan birinci biraz iyi gəlir də. Toyuğun yumurtasından gəlir də ona bir də. Su etməyisi gələndə. Lap da qəşəngdir deyə ördək. Hə, yumurtayı yığıram ora. Ta saxlamayacağam ördək. Yoruldum. Bir də yayda. Ta qış üçün hamısını eləmişəm. Doludur. Bax yeyib qutara da bilmirəm. Hindişkanı artırmaq istəyirəm, hindişka. Hindişkanı artıracağam. Gördün ağız. Xanım eynidir. Hələ ördək yumurtası toyuq yumurtasına bağlı olur. Bəs ördəyin neçə satarsan babuş? Mənim ördəyim anqıran ördəyim var, lalım da var. Hansından istəyirsən? Anqıran yoxsa lal? Yəni anqranı yeyəndə də baş verir, lalı yeyəndə də baş verir. Anqıranı yeyəndə qarnın yekəlir, lal da yeyəndə dalın yekəlir. Ay bacı, eyni ətdir də. Allah sevgisi. Hə, o da dal yekərdəni ver, ay babuş. Peki. Allah sevgisi, ay babuş. İstanbul'a gedirəm, 2 gündür. Hə. Nə istəyirsən alım, gətirim, ay babuş, Görürsən. bura gəliyorum. Deyir dal yekərdəni. Tatlı istəyirsən babuş, Türk tatlısı. Hə? Türk tatlısı istəyirsən mi? Ne işi, ne deyib? Nə türk tatlısı? Baklava, Azeriski baklava. Nə bilim. Necə nə bilim, ay babuş. Buradan bir də taksiyə pərdədən götürün. Türk tatlısı yeməmişəm, mənə göndərərsiniz, yaxşı. Can, hə, onda sənin üçün alaram. Bir dənə götürürəm yerdə. Yaxşı. Yaxşı. Yo, Leyla xanım, mən Batumiyə gedəcəm. Hə, heç nə, yaxşı. Zəng vurarsan. Xoş gəldiniz Leyla xanım. Qarşıdan gələn bayramınızı təbrik edirəm. Zəng vuracam sizə. Canlıdan sonra. Ördək danışarıq. Yaxşı? Yaxşı. Yaxşı canım. Öpüyorum Sağ seni. ol, sağ ol. Seni seviyoruz. Sağ ol, sağ ol. Sağ ol. Yo, indi dünyanı yığacam. Deyəcəm, o gəlib, bəs qorxuram, uşaqla gəlib oynayan nəsə olar da. İndi Leyla xanım, yəqin ki şeyə baxmısınız da, klona baxmısınız. İndi o hadi ərə gedəndə, sonra indi ərinin qabağında otur divanda gəlir belə, onlar da adətdir də. O bir Braziliyalıdır. İndi baxmısınız da yəqin klona. Görsən gəlib qıç qıç qıç. Mən də dünən dünya ilə PK elədim. Leyla xanım, dünən dünya ilə PK elədim. Dedim uduzsan, mən Said kimi ola, Said olacağam, sən də Hadi olasan. Oturacağam divanda, gəlib bax belə çıxa oynayasan, mən də baxacağam da. Görüm o nətər olan bir şeydir qabağımda. Razılaşdı. Dünən uduzdu. 5-10 oynadıq, uduzdu. İndi bu gün gəlməlidir. Dalınca da tez saqqal atdı. Prosta dedim, işin olmaz, qorxanda sizə məsləhət edirəm. Kendim Lazım deyil. Ayıb. Həqiqi, ayıbdır. Biz onda seriallarda baxırdıq axı, onda niyə ayıb olmurdu? Hamınız baxmır. Kim desə ki, klona mən baxmamışam, yəni inanmaram da. Mən Lider TV-dən oturub baxırdım. Azərbaycan kanalına, Türkiyədən də bir baxmışam. Star TV verirdi qabaq. O kinodur. Kino da həyatdan götürülmüş şey olurdu ana. O serialdır. Həqiqi olmaz. Hə, onda tanıyıram ki, onda. Bilmirəm, o əgər oynamaq qorxu elə bir şeydirsə, aha. Yəni nahar sadəcə oynayacaqdı mən də baxın. Yox, nə olacaq? Dünya yaxşı qız oxşuyur. Yox, o deyirlər ki, ayıbdır. Leyla xanım onu deyirlər. Paltarla oynayır. Mən onun kimi açıq-saçıq elətdim yeyəcəm ha. Oynayacaq, mən də baxacağam. Gəldi. Yox, hələ getməmişəm amma Bakıya. Dedim dünya gəlsin, cəzasını eləsin sonra. Ona görə sizdən soruşuram. Gəlir dünya, bilmirəm ha. Kimdir Zeyhan? Tanımıram, reklam nömrəmdir. Qoy açım görüm. Bəli, Alo. bəli. Necəsən babuş? Çox sağ olun, siz necəsiz? Çox sağ ol baba, yaxşı olasan. Babuş, sənə baxırıq biz. Hə, Oğlumdur, anamdır özüməm. Hə. Oğlum yəni həqiqətən sənin fanasındır, 10 yaşı var. hə, Allah saxlasın. Çox sağ ol, sənə də qismət. Səninlə danışmaq istəyir. Hə, ver danışım. Kesinlikle. Ana, dinlə. Salam, nətərsən kişi? Yaxşıyam, nə tərsən? Yaxşıyam. Məktəbə gedirsən? Senin yox. Ya, Niyə getmir ki məktəbə? bunun biraz problemləri var deyə, qüsuru var idi. İndi dil açılır. Hə, Allah özü kömək Ona görə. olsun. Böyüyəndə nə ala? Adı nədir balanızın? Adı Uğurdur. Uğur, gəl görüm. Gəl Bu soru danış. sual verim görüm böyüyəndə nə olacaq? Hə, danış gör. Alo. Ay Uğur, böyüyəndə nə olasan? Polis. Hə, lap yaxşı. Hə, baba, İnşallah. inşallah Bakıya nə vaxt gəlirsən? Bakıya Hə, səni görmək istəyirik canlı. nə deyə bilərəm, bilmirəm amma. İnşallah gələrsən tezliklə, oğlum səni görmək Hə, yaxşı gəlirəm, yaxşı. İnşallah, inşallah. Oldu baba, çox sağ ol, özündən Sağ ol, müğayət ol. sağ ol. Sağ ol. Hə. Sağ ol İsayeva, sən necəsən? Yox, məni yenə Allah uşaqlar usta. Gecə saat 4-də 5-də çıxırdı, göyə ki, gecə 4-də 5-də çıxır, səhər olurdu burada. İndi yığırım səsimi atam başıma. Prosta qorxuram ki, ağzımdan nəsə çıxar. Çox mənə əsəbi. Səs atmışam, qulaq asmır. Dedim sənin haqqında video çəkəcəm. Bəs tutar. 600 manat pulumu ver, Pokup qənətə görə. Aşmırlar. Uğurlu qapılar qoymuşlar. Uğur qapı var ya TikTokda. Düzəltdiyiniz çardaqda budur. 6 yağış yağır. 5 dənə 6 dənə yerdən su axıdır. Bezmişəm ta. Qorxular and içir, bu əl-ayağa düşübdür. Keş eləsin. Dedim çıxıb video çəkəcəm, camaat sizin nə mal olduğunu görsün. 5-4 dənə də qadın məni yığıb. Ki babuş eynini bizə də eləyib pulumuzu alıb fırladır gəlmir. O qızlar da məni yıxsın. Həmən indi o xanımlar. Həmən deyir. Sən bilirsən ki, dələduzluq gedir bu. Sən gəlib iş görmüsən Bakıdan. Mənim Allah boynumu qırsın. Bərdədən çardaq qurtarmış ki, mən Bakıdan al. Gəldim, mənə hədiyyə zad atdı, gördüm. Girdim işte səhifəsinə baxdım ki, o nə gözəl çardaqlar yığıb. Eşitsən baxdım, yazdım, elə danışdıq, gəldilər. Düz 10 dedi 2 həftəyə çardağım hazırdır. Bir 2 ay, 3 ay oldu mənlə əlitdi. Çardağım gəldi, gəlmədi, gəlmədi, gəldi. Biraz sən də məndən niyə? O biriləri bəlkə pulunu vermirlər. Mənə bizə niyə qorxurlar? Mən biraz kütləm var. Çıxıb danışacağam, bunlara ziyan olacaq axı. Səhifəsini göstərəcəm, videomu səhifəmdə paylaşacağam. Səhifəm aktivdir, kəşfiyyata düşəcək, bunların ucu çörəyi kəsiləcək. Bilməyənlər də biləcək ki, uca bunlar belə insandır, çox vaxt iş gördürməyəcək. Sən niyə mənə hər gün allatsan? Pulumu qaytar onda. Pulumu qaytar, mən bu polka qənətli nədir, onu buradan alacağam. Çardağımı da gəl düzəlt. Sən düzəltmirsən, pulumu almısan. Bu Pulunu almısan, arkadaş, gəl düzəlt. Yağış yağır, hər su oldu, mən o çardağı nəyə qururdum? Ne bilim. Neçə aydır? Buradan gedəndən fırlayır. Səhər, səhər, üstün, gecə. Ah be babuş sevilmedim. Bəli, Alo. bəli. Ay baboş tamam akşam xeyir olsun. Axşamınız xeyir. Canlı izləyirdim, baboş ördək almaq istəyirdim mən səndən. Harda olursan? Mən Bakıda oluram, baboş. Taksim pulun zadını versəm göndərə bilərsən. Amma mən yol təmizləməyə nə bilim qonşuya belə onu ördək bahada, toyuğu 1 manata təmizləyirlər, hindişkanı 2 manata, ördəyi 3 manata. Təmizlətdirməyə zaten heç onu laf verirəm, təmizlətdirə bilərsən. Orada adamın varsa təmizlətdirə Ya bax mən sana deyirəm, bax ördəkdir, qazdır, bunlar 3 manata təmizlənir. Hündüşka 2 manata, toyuq da 1 manat. Gör nə deyirəm. Topu da satırsan babuş. Yo, yo, topalarım da toyuq olub yumurtlayırlar. Hindişka da satmırsan hə. Hündüşkam yox, artırıram. Dedim babuş, indi sən də mən necə adət saxlayacam? Yığsam açı deyirsən mənə. iki Niyə dənə aşmıram ha? ördək Hə, göndərərdim. niyə aşmıram? İndi biraz əsəbiyəm, qoy gəl bu çardağına ayıraq. Az mənim Allah boynumu qırsın. Bu mənim evimə usta gəlirdi, Pərviz. O mənə dedi, mənə niyə demirdin? O gəldi, həyətin tam et daşlarını zadın vurdu. O Allah haqqıma bir bər. Neynirəm az mən o çardağı? Gətir avalı o qədər Hüseyni. Neynirəm az? Eyri yürü. Vurub qovlar ora. Allah mənim boynumu qırsın, başıma daş salsın. Bərdədə çardaq quran qurumuşdu ki, mən getdim Bakıya bir maşinliklər ilişdim. Bir maşinliklərə. Hı, mənim boynumu maşinlik bildiyiniz maşinlik hamıya fırlayır. Hamıya fırlayır. İndi mən onun haqqında video çəkəcəm. Üç dənə qadın yığmışdı ki, mən babuş ya, şikayət eləməyə getsəsə mən də gəlirəm sənə. Bizi də deyir fırlayır. Pul alır gəlmir, başa düşürsən? Atır. Elə insanda axır olmur. Əlli ayaqlı gedəcək o insan. Bir 5 nəfər şikayət eləsin. Qoy yığıram. Açdı, açdı, açmadı. Çardağı şey eləyən. Mənə dedi ki, babuş, mən tələsirəm gedim. 3 günə gəlirəm düzəldim çardağını. Ay Ceyhun, niyə gəlməyibdi bax bu Nurid? Ay qardaş, sən mənə deyirsən ki, gecə saat 5-də çıxacaqdı. Babuş kendime Ha vaxt mənə zəng eləyiblər, ha vaxt eləyib. Hansı nömrə ilə mənə zəng eləyib? Nömrənin axırını deyənə baxım görüm. Baxım görüm. 36, 37. Baxıram, yoxdur. Yoxdur. Mən görmürəm 36, 37 nömrə yoxdur. Bu. Niyə də yox qardaş? Pulumu vermişəm də mən. Neçə? 26 23 qoy baxım görüm ay gələcək. Yox, yoxdur 26 23. Zəngə baxıram da, mən nəyə baxıram? 26 23. Yox, yoxdur. Yo, yo, yo. Ay, sən yalandan deyir. Ay qardaş, mən hara gedim? Mən video çəkəcəm ha sənin səhifənlə bağlı. Bu. Mən Bakıya gəlmərəm. Sizə görə mən qalmışam. Bezmişəm ya Allah haqqı, belə dərd olar. Mərdin də gəldi qoy. Qoy düşüm də. Ha, de. Babuş, kendim ettim ah be babuş. Mənə zəng gəlməyib. Hı. Ha. Ma. Ha. Mənə niyə zəng gəlməyib bə? Yox ana qardaş, yağış yağır, suyun içindəyəm. Maşınım suyun içi, hər bir şey suyun içidir. Bezmişəm ey Allah and olsun. Bu. Polka qənədimi niyə yağmır ki? Yağanda yağ, indi yağmır, yox. Yağış yağdı ay, pilləkənin üstü. Mən pul vermişəm ay qardaş, gəlin işinizi görün də. İşinizi görmüsünüzsə şikayət eləyəcəm ha da. Bir deyirəm eləmirəm, iki deyirəm eləmirəm, amma bu səfər eləyəcəm. Bu. Aa, adı boya getdi. Qrupda qrupa qoş. Çatda satmıyor. Hə. Neçədə gəlirsən qaqa? Sabah akşam 100%. 100%. Sabah axşam çıxırsan? Ha, sabah akşam çıxan səhər orada olacam. Düzəldi çıxıb gələcəm bəri. Bə polku qənət, polku qənət. Pul atmışam ora. Hə, yaxşı. Gəlsin ondan onda buradan alarıq. Sabahın neçədə çıxarsan onda dəqiqlikdən mən işimi bilim. Ha. Ha. Çox sağ ol, sən nə tərsən? Çox sağ ol qaqa, heç nəyin lazım deyil, heç nə istəmirəm. Çox sağ ol. Mənim bir dənə gəlin bu işimi quru, mən çıxım Bakıya getməliyəm. Hı. Bürsün yox, sabah demədin. Hə, bürsün tez. Sabah axşam çıxasan. Hı. Hə, heç nə, yaxşı. Yaxşı, sağ ol, sağ ol. Gəlməlidir. Yaxşı, bax qoydum hamı ki, yaxşı oldu. Sabah axşam çıxıb bir tezdən burada olur. Bəs sağ ol. İndi yığıram dünyanı. Kişi, kişiyəm dana, arkadaş, qolumun tükünü görmürsünüz. Elə danışdınız ki, kişiləşdi. Kişi dana, arvadı. Babuş, sevilmedim, Onu güzel koymamışsın sen. Yox, indi onu gətir. Alo. Ay babuş. Ha, Axşamın xeyir. axşamın xeyir. Belə ördək neçədir? Döşlərin odur. Ə, qədər kişi bədəni danışırsan ki, ördəyi bir dəqiqə saxla. Elə də kökəm dana. Döşlərin odur. Gedib qoydurmuşam. Allahın yaratdığı bəndəyəm. Hə. 5 dənə ördək istəyirəm mən babuş. Neçə dənə? 5 dənə, 5 dənə. Anqıran yoxsa lal? Anqıran əti yaxşı olmur. Satılsınsa gedir, 5 dənə ördək istəyir. Ha kardeş tüylü göndere tüysüz. Anqıran əti dadlı olmur babuş. Anqıran əti dadlı olur. Yox, pis, pis. Mən xoşlamıram. Xeyr, əslində anqıran dadlı olur kababı. Kababı hə, tüylü göndərəcəyik, tüysüz göndərək. Tüksüz, tüksüz var, onu yola bilmərəm axı. Evet. Tüysüz, tüysüz Ben de göndərək. vardı satın yollardan. Yaxşı. Hə, yaxşı. Nə vaxt gələcəm Bakıya? Bakıya, niyə gülürsünüz ay camaat? Tez gələcəyik. Qoy görə səhər gəlir ustanı. Gördün qırğın qiyamata çıxdım. İndi yığıram, dünyanı yığıram. Ha? Mən sana pul vurum, nə var? Yaxşı. Ataram vurarsan dana. Demək dünyanı yığıram. Deyirəm dünyanı desə ha. Deyirəm səni gözləyirəm. Düz harda gözləyirsən? Ama şu hepsi yemekten bak bir şey gibi. Babuş, kendim ettim ah be babuş. Dünyanı yığıram. Tezcə salam, deyəcəm salam. Desən ağırsın, deyəcəm iki dənə belə bir stəkan şirin çayına qoyun pendir yemişəm. Bu gün gələsidir. Babuş, Ne var? Bak hele bakalım. Tovuz qız istəyirsən, niyə istəmirəm ki, Tovuz pis yerdir ki. Hə. Kənd rayon qızı qəşəng təmiz, ədəbli, namusu, qeyrəti qız olsa, hə, yazsın, istəyirəm almağa.